Salam kanalımızın değerli izleyicileri. Sizi bir yeni bir mənzillə tanış edeceğim. Mənzilimiz 2 otaqdan 3 otağa düzeltilib. Super təmirli, gözəl bir mənzildir. Mənzil Yeni Yasamalda, Dadaş Bünyadzadə küçəsində, Beyaz Marketin yanında, Vital Klinikanın yanında yerləşən 12 mərtəbəli qazlı kupçalı binanın 3-cü mərtəbəsində yerləşir. Video kesmezden önce xahiş olunur videonun sağ küncündə yerleşen kanal abone ol düyməsini basarak bize destek olabilirsiniz. Hem de satışta olan diğer mənzillerimizden daim haberdar olabilirsiniz. Gördüğünüz gibi değerli izleyiciler, bura mənzilimizin giriş hissəsidir. Mənzilin ideal proyekti var. Skvaznoy mənzildir. 2 otaqdan ibarətdir. 3 otağa çevrilib. Gördüğünüz gibi bura giriş hissəsidir. Burada geniş bir xoşu mebeli de yığılıb. Kanala abone olmağı xahiş olunur. Değerli izleyicilerimiz unutmayın. Mənzilin sahəsi 86 kvadrat metrdir. 2 otaqdan 3 otağa düzəlib. Girişdə gördüyünüz kimi değerli izleyicilerimiz solda mənzilimizin geniş bir zalı qarşılayır bizi. Mənzildə döşəmə parkettir. Gördüğünüz gibi gizli ışıkları da quraşdırılıb. Çok güzel təmirli bir mənzildir. Dadaş Bünyadzadə küçəsində Vital Klinikanın yanında yerleşir. 12 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Qazlı, kupçalı, tam yaşayışlı binadır. Mənzilli ev sahibi ideal bir qiymətə satır. Mənzilin başlangıç qiymətini qeyd edəcəm sizə. Kanalımıza abunə olmağı dəyərli izləyicilərimiz unutmayın. Mənzilin çöldə həmçinin, çöldə solda mənzilin əlavə qladovkası da var. Hər mərtəbədə 3 mənzil yerləşir, onu da qeyd edim. Burada solda mənzilimizin bir yataq otağı yerləşir. Bildiyiniz kimi 2 otaqdan 3 otağa düzəlib. Geniş bir yataq otağıdır, geniş bir orada şkafda yığılıb. Burada əlavə pəncərə digər otağa, pəncərə açılıb. Havalandırma üçün. Mənzil yer çəkəndir. Gördüyünüz kimi, yəni hər iki tərəfə baxışı var, skvaznoydur. Burada sağda mənzilimizin hamamı yerləşir. Hamam tuvaleti yerləşir. Digər balkonda da mənzilin əlavə bir tuvaleti də var. Onunla da sizi tanış edəcəm. Mənzil ideal vəziyyətdədir. Gir yaşa mənzildir. İndi isə sizi mənzilin mətbəxi ilə tanış edəcəm. Burada dəyərli izləyicilərimiz mənzilin geniş bir mətbəxi yerləşir. Mətbəx yerində qalıb. Bu gördüyünüz mətbəx hissədir, hol hissədir, koridor hol hissəsi, hamısı isti poldur. Burada isə solda mənzilimizin digər yataq otağı yerləşir. Geniş ölçüye malik yataq otağımız var. Mesela burada dedisk otaq kimi istifadə olunur. Burada otaqdan balkona çıxışımız var. Təmirli balkonumuz var. Kombi sistemi də yığılıb. Mənzilli istilik sistemi kombidir. Sizi mənzilin panoraması ilə tanış edim. Gördüyünüz gibi gün çıxan mənzildir. Gün düşənədir mənzil. Burada həmçinin yaxınlıqda inşaatçılar 2 stansiyası da tikilir. Yaxın zamanlarda istifadəyə veriləcək. Panoraması da gün şəhərə baxandır, gün çıxan mənzildir. Balkonlarımız da plastiklə, plastik pəncərə ilə bağlandı. Mətbəx mebeldir, kombi sistemidir. Bunlar hamısı qiymətə daxildir. İndi sizi burada əlavə tanış edəcəm, dəyərli izləyicilərimiz. Burada mənzilimizin daha bir balkonu yerləşir. Həmçinin burada da əlavə sanuzel yaradılıb. İkinci bir sanuzel yaradılıb. Gördüyünüz kimi panoraması da şəhərə tərəfdir. Gün düşən mənzildir. Önü açıqdır. Bir daha ümumi olaraq dəyərli izləyicilərimiz xatırladıram. Mənzil Yeni Yasamalda, Dadaş Bünyadzadə küçəsində, Beyaz Marketin, Vital Klinikanın yaxınlığında yerləşir. 12 mərtəbəli qazlı kupçalı tam yaşayışlı binanın 3-cü mərtəbəsidir. Sahəsi 86 kvadrat metrdir.
Mənzilin qiyməti, başlanğıc qiyməti 110 min manatdır. Ev sahibi qiymətdə real alıcı olsa, endirim etməyi nəzərdə tutur. Ətraflı məlumat üçün aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Fikirlərinizi rəy bölməsində də qeyd etməyi unutmayın. Bütün suallarınız cavablandırılacaq. Xahiş edirik, real alıcılar narahat etsin. Mənzil ancaq nəqd qiymətə satılır. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Diqqətinizə görə minnətdarım.